Salam dostlar, hamınıza xoş gəldik. Bugün sizinlə birlikdə 4-cü sinif riyaziyyat dəftərindən səhifə 45 və 46-da olan tapşırıqları həll edəcəyik. Başlamazdan öncə kanalıma abunə olmağı və like atmağı unutmayın. Gəlin başlayaq. Sahə 1. Düsturdan istifadə etməklə düzbucaqların sayələrini hesabla. S bərabərdir 7 vurulsun 12 bərabərdir 84 kvadrat santimetr. Digərində S bərabərdir 9 vurulsun 18 bərabərdir 162 kvadrat millimetr. Digərində isə S bərabərdir 10 vurulsun 28 bərabərdir 280 kvadrat desimetr. 2. Düzbucaqların tərəflərinin uzunluğunu ölç və üzərində qeyd et. Düsturdan istifadə etməklə düzbucaqların sayəsini hesabla. Birinci düzbucaqlının uzunluğu 5, eni isə 2 santimetrdir. Yəni 5 vurulsun 2, yəni S bərabərdir 10 kvadrat santimetr. Digərində eni 20 millimetr, uzunluğu 20 millimetr, eni isə 15 millimetrdir. S bərabərdir 300 millimetr. Digərində uzunluğu 6 santimetr, eni 4 santimetrdir. S bərabərdir 24 kvadrat santimetr. 3. Hər düzbucaqlının sayəsi altında yazılıb. Bu fiqurları məlum olmayan tərəfini tap və onların perimetrini hesabla. 98 bölünsün 8 bərabərdir 12. 2 vurulsun mötərizə içərisində 12 üstəgəl 8 bərabərdir 40. P bərabərdir 40 santimetr. Digərində isə 180 bölünsün 12 bərabərdir 15. 2 vurulsun 12 üstəgəl 15 bərabərdir 54. 72 bölünsün 9 bərabərdir 8. 2 vurulsun 8 üstəgəl 9 bərabərdir 34. P bərabərdir 54 santimetr. Digərində isə 72 bölünsün 9 bərabərdir 8 santimetr. 2 vurulsun 8 üstəgəl 9 bərabərdir 34 santimetr. P bərabərdir 34 santimetr. 4. Suallara cavab ver. A. Düzbucağının uzunluğu 12 cm, eni isə uzunluğunun 6'da 5 hissəsinə bərabərdir. Bu düzbucaqlının sahəsi nə qədərdir? 12 bölünsün 6 vurulsun 5 bərabərdir 10, 12 vurulsun 10 bərabərdir 120 kvadrat santimetr. B. Tərəfi 0,5 cm olan kvadratın sayəsi neçə kvadrat millimetrdir? B'de 0,5 vurulsun 4 bərabərdir 2 santimetr. C'də isə perimetri 1,5'də 1 metr olan kvadratın sayısı nə qədərdir? 120 bölünsün 4 bərabərdir 30, 30 vurulsun 30 bərabərdir 900 kvadrat santimetr. D'də isə eni 2 metr, sayısı isə 10 kvadrat metr olan düzbucaqlının perimetri nə qədərdir? 10 bölünsün 2 bərabərdir 5, 5 deyil 2 vurulsun 2 bərabərdir 14 santimetr. Keçək səhifə 46-ya. Keçdik səhifə 46-ya. 5. Rənglənmiş hissələrin sahələrini tap uyğun xanalara yaz. Hissələrin sahələrini toplamaqla fiqurun ümumi sahəsini tap. Birincidə 32 üstəgəl 15 bərabərdir 478 santimetr kvadrat santimetr. Yaşıl hissəsi 32, narıncı hissəsi isə 15'dir. Sahə 47 kvadrat santimetr. İkincidə yaşıl 4, narıncı isə 36'dır. 6 vurulsun 6 bərabərdir 36. 1 vurulsun 4 bərabərdir 4. 36 üstəgəl 4 bərabərdir 40 santimetr. Digərində çəhrayı 18, yaşıl 1, narıncı 35'dir. 3 vurulsun 6 bərabərdir 18, 1 vurulsun 1 bərabərdir 1, 5 vurulsun 7 bərabərdir 35, 18 deyil 1 üstəgəl 35 bərabərdir 54 kvadrat santimetr. 6. Sarı rəngli hissələrin sahəsini tap. Birincidə 9 vurulsun, mötərizə 9 çıxılsın 4 bərabərdir 45, 4 vurulsun 6 bərabərdir 24, 45 deyil 24 bərabərdir 69 kvadrat santimetr. İkincidə 10 vurulsun 4 bərabərdir 40, 6 vurulsun 2 bərabərdir 12, 40 üstəgəl 12 bərabərdir 52 desimetr. Digərində isə 4 vurulsun 2 bərabərdir 8, 9 vurulsun mötərizə 7 çıxılsın 4 bərabərdir 27, 1 vurulsun 3 bərabərdir 3.
827 çıxılsın 3 bərabərdir 32 kvadrat santimetr. Digərində isə sahə 39 kvadrat metrdir. 7. Dirlikdəki pomidor, xiyar və kələm sahələrinin perimetrləri bərabərdir. Xiyar əkilən sahə kvadrat formasındadır. Kələm əkilən sahə uzunluğu enindən 6 metr çox olan düzbucaqlı formasındadır. Xiyar və kələm sahələrinin şəklini çək, ölçülərini yaz. Pomidor, xiyar və kələm sahələrindən hansı daha böyükdür? Pomidor sahəsini tapmaq üçün 20 üstəgəl 9 üstəgəl 8 bərabərdir 37 kvadrat metr. 7 kvadrat metr. Digərinə baxaq. Digərində isə baxırıq kvadrat çək. Aha, 32-nin 4 və 32 bölü 4 bərabərdir 8 metr. 32 bölü 2 bərabərdir 16. S bərabərdir 37 kvadrat metr. Sonra isə x üstəgəl x üstəgəl 6 bərabərdir 16. 2x üstəgəl 6 bərabərdir 16. 2x bərabərdir 10. X bərabərdir 5. S bərabərdir 64 kvadrat metr. Digərinə baxaq. Digərində isə 5 vurulsun 11 bərabərdir 55. S bərabərdir 55 kvadrat metr. Cavab xiyar. Belə dostlar, bugün də sizə ev tapşırıqlarını yerinə yetirməkdə kömək etməyə çalışdım. Ümid edirəm ki, video ürəyinizcə oldu. Əgər bəyəndinizsə, videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Hələlik.